sevən yarım. Sənsən şəhli baharım. Hər iki aləmdə varım. Mənə sadiq qalarsan mı? Mənim yarım olarsan mı? Sevgimi səndə tapmışam. Səni səcdəgah bilmişəm. Eşitsən ki tək qalmışam. Harayıma qaçarsan mı? Sən sevgilim olarsan mı? Eşqin qəlbimi dağladı. Yolumuzu kim bağladı? Dərddən ürəyim ağladı. Göz yaşımı silərsən mi? Mənim yarım olarsan mı? Nağla döndərəyin ahi sevgini Həsrətli dünyaya hədiyə